Ərəhəmə biraz repertuarınızdan istəyirəm danışaq. Yenə də bəlkə də ənənəvi səslənə bilər. Niyə bir mahnınız daha çox məşhur oldu? Gecikən məhəbbətim. Bəlkə Ondan içinizdən nəsli, gələn bir şey idi. Yəni nə, də aslıdır. Amma kifayət qədər görün nə qədər nəsil dəyişib. Amma hələ də o mahnı populyardır. Siz e, səhifələr var ki, milyon baxışı var. Yaradanda. yaradanda. Sən bilmirsən. Mahnı özü yaşayəcək, nə qədər yaşayəcək. Ba onun yeri nə də oldu yeri gəlmiş ki, gitaranızda, səsinizdə yoxsa sözlərdə? Yox. yox. Birinci o mahnunun müəllifi məndir. Siz özünüzdürsüz. Ha, hə, musiqisiniz. Musiqisəm amma sözləri, sözləri səhifəsiz Tofiq Bayramın. Amma çox gəribədir ki mən bir verlişdəyəm. Mən də mən həm eşə mahnıda üstünlük verirəm sözlərə. Baxmayaraq ki mən musiqiciyəm, amma sözlər əsasdır mahnıda. Onlar dramaturgiyanı kururlar. Mahnının dramaturqiyasını sözlər irəliyir. Bir verlişdə idi. Orda aparıcı var idi. O da məğənlididir. Ha hə, mən də gecikən məhəbbəti oxumuşam da. Amma orada musiqi ayrı musiqidir. Kimsə məndən əvvəl, neçə il əvvəli yazıb o gecikən məhəbbəti belə milli stildə oxudu. Mən susurdum ha. Mənə heç təsir eləmədi. O bura aparacaq dedi. Bu nədir? <laughs> bu nədir? Məndə deyirəm, əgər sözləri bir birinci sözdədir, sözləri məxnunu bildirir. Burda da o sözlərdir. Mən yazan məxnundadır sözlər bildi. Niyə mənim məxnum populyar oldu? O yox. Ha, musiqidədir.